Salam dostlar, yeni bir Car Simulator 2 bölümüne hoş geldiniz. Axırın zəfər Car Simulator 2-də qardaş getdik bir dənə özümüzə. Toyota Supra aldıq 100 dənə kartımıza. Qəşəy oyun yığdıq, sağın solun düzəltdik. Hal-hazırda 152.000 pulumuz var dostlar. İndi bu bölümdə bilmirəm nə qaracaq. Yəqin ki missiyaların hamısını yüngülvari başlayıb. Qəşəy missiyalarımız var burada özümüz ki pul qazandıran missiyalar. İlk növbədə bizim bu kənar mahallələrdə görevlerin hamısını bitirməliyik ki bizim bu maşınlarımız hamısı aktiv olsun. Ondan sonra da qardaş yavaş-yavaş pul yığmalıyıq, ev almalıyıq. Çünkü bizim evimiz, yani aldığımız ev yoxa çıxıb dostlar, özünüz de bilirsiniz. Kesen bölümlerde de sizin hamınıza bunu demişim. Bizim evler yoxa çıxıb. Ona göre bir tane evimiz var hal-hazırda burada bizim gözle görürüm. Apartmanı açırıq. Bir tane evimiz var. Ola ki pis vəziyyətdədir. Qaqaş. 2 tane 3 tane maşın yerleşir. Ondan da söhbət bağlanır. Bu bölümde ne edeceğim? Bu bölümde gedəcəm. Bir tane bu 07'mizin sistem rəngini dəyişdirim. Yüngülvari. Çünkü axırıncı dəfə mən bu 07'ni bildiyim qədərlə göy rəng eləmişdim. Ondan sonra qaqaş nəsə oyunda problem zadzu. Darang! Nə oldu qaqaş? Maşınımızın rəngi yoxa çıxdı. Kapotunu aç görək nə var? Ola ola bu nədir ola qaqaş? Bu nədir qaqaş? Bu nədir? Konkret düzəldiblər də. Yəni belə bir şeyə, yəni belə qrafika yoxdur. Elə bir ki qazetdir çıxardıb yapışdırıblar bura. Ha, belə şey olar ha. Buna biraz əl gəzdirin də. Bunda nə tərdir? Ola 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 sönsə onu bağla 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 bir abr olduq. Bağla bir abr olduq. Oyunun biraz səviyyəsi varsa onu da salır aşağı. Əslində bunu aç. Bunu aç. Biraz ala bunun arxasında mən şey qoymuşdum axı da orada. Babı qalır. Belə şey olsun deyim. Hə, bunun arxasından kalanını koymuşam. Olduğu kimi də qalır. Hər şeyini açırıq bunu. Niyə açırıq bilmirəm. Qaşqo biraz səviyyəli olsun. Görürsüz? Mahnı qoya bilərəm buradan. Nə mahnı? Niyə qoyamadım ama mahnı? Nəysə. Bunları bağla. Bir dən gedək bunun rəngini dəyişdirək uşaqlar. Ondan sonra gedək görək nə missiyalarımız var. Bizim yəqin ki parkovka missiyalarımız qalıb. Qəşəy pul qazandıran. Onları biraz keçək. Ondan sonra nə qədər gizli missiyalarımız var. Hansı ki o gizəmli maşınlardır deyirlər ona. Ola bir dənə bunun benzinin polunu bak elə. Vision. Ondan sonra nə bilim ala. Bu nədir? Gündəlik missiya var burada. Bu nədir? Gedə birinci bunu keçək. Svetofor missiyası falan filan. Bağla bağla. Ala bu qaç qalır qaqaş. Polis bir dəqiqə görəcək. Vuracaq bizim sifətimizdəki qaqaş. Niyə bunu bağlamamısan? Niyə belə dəcəllik eləyirsən? 2-dən, 3-dən, 4-dən, 5-dən at cibimə. Söhbəti həll eləyək. Boş-boşuna pulumuz çıxacaq. Nəyə lazımdır? Ola ola dağıtdıq döşdük sən öl. Bu nədir? Nəysə, keçən bölümdə Supra-zı da aldıq. Bu bölümdə də istəyirəm ki bunların hamısını həll eləyək. Bir dənə Priora-dan zaten artıq götürməyin vaxtı gəldi uşaqlar. Biraz pul qazanandan sonra əlbəttə ki bunların hamısını eləməliyik biz. Bir dənə gözlə görün burada gizli yerlərə baxım. Görün bizim gizəmli polis arabalarından nə var, nə yox. Bunların hamısını istifadə eləmək lazımdır uşaqlar. Gözlə bir dəqiqə. Missiyaları aç. Missiyaların hamısını aç. Benzin stasiyonu lazım deyil. Otoqaleri lazım deyil. Hələ ki atölye. Atölye yox. Boya servisi lazımdır. Ses servisi lazım deyil. Araç paylaşımı lazım deyil. Araba satışı lazım deyil. Araba yıkama hələ ki lazım deyil. Günlük mücadilə lazımdır. Çevrimçi. Ücretsiz sürüş lazım deyil. Parkur yarışı lazımdır. Yarış yarışdır. Qısadır. Sürüklənmədir. Mafiyadır. Ondan sonra polis ataması. Taksi. Otopark, kaçış otopark. 2 cür otopark missiyaları var. Bunları qoyuruq ki, indi görək nə var, nə yox da qaş. Ətrafa baxmaq lazımdır ki, biraz çörəyi pulumuzu qazanmalıyıq. Ha, burada deyir ki, bir dənə missiya var. Avtopark missiyası. Yüngülvari hələ bura bir dənə müdaxilə. Özümüz biliriz ki, bizlikdir bu anamsı. Burada missiya görmür axı. A, arxadadır yəla. Ola onu kəsə bilərəm ki, gözə. Gözə görmür nədir? Sıra dağlar. Bu lazım deyil. Ala ehtiyatlı ol da qaş. Başın qaçıb ha sən deyəsən. Bunlara bax. Bunlara üz verdiyicə uşaqlar hamısı nenillər, özlərini buraxırlar. Başlayırlar üstümüzə qeyri-adi maşınlar sürməyə. Ver bura. Qaçış. Polis tarafından takip ediliyorsun. Onları atlatmak için güvenli bir yere git. Güvenli yere gedərəm. 07 ilə çətin məsələdir uşaqlar. Mən inanmıram ki 07 ilə bunu keçə bilim. Ona görə birinci gedirik bir dənə biz ən yaxşısı gözlə. Boya servisi buralarda bir yerdə olmalıdır. Boya servisinə bir dənə setmaker eləyirik. Yəni iki qaqaş işarə qoyuruq. Gedirik tez bazarlara. Rəngini dəyişirik. Sonra gedirik bir dənə qaletimizi götürürük. Qaletlə polisdən qaçmaq daha rahat olacaq uşaqlar. Çünki mən istəmirəm bizim 07-miz tutulsun. Ala ala dağıtdıq töçdük. Ala buralar nə gündədir qaqaş. Bizim 07'miz adımız tutulub eləməsin uşaqlar. Burada da bir dənə polis maşını yoxdur indi. Burada arada bir qoyurdular axı. Aparıb satırdıq ondan 5-dən 3-dən qazanırdıq. Aktiv deyil ha bu. Yox heyf ki. Burada arada bir uşaqlar polis maşını olur. Gizəmli polis arabası deyirlər. Ona türklər. Həmən o polis arabasını satırıq. 50.000, 30.000, 40.000 nə qədər gücü satırsa bizə verir. Dostlar istəyirəm ki bizim digər kanalımızda GTA 5 videoların davamını gətirim. Bilirsiniz burada hardasa 6-7 bölüm çəkmişəm. Hekayə modu olaraq. 6-7 bölümdən sonra dayanmışam. Əgər istəyiniz varsa, istəyirsinizsə GTA 5 videoları digər kanala çəkə bilərəm. Aşağıdan 100% yorumlar qismindən qaqaş bu söhbətə yüngülvari bir dənə toxunuş eləyin. Ya hə ya da yox da, yəni özünüz ki qısa konkret olsun. Uzatmaq lazım deyil. Uzatanda biraz çox uzanır. Gedir ucu çıxır o tərəflərə, bu tərəflərə. Nəysə, çox danışmaq da lazım deyil. Yəni bunun rəngini dəyişək. Ağ rəng 07 nədir ala? Ağ rəng 07 bizlik deyil. Aç görüm ana qaraşı usta. Mən gəlmişəm Şahamar Əhmədov. Gir bura. 17 min yox. Matveliyə bəlkə. O Matveliyə
qəşəy olar. Ola ola burada. Burada qaş qızıl rənglər zatlar var. Adi rəngi olsun. Göy rəng. Göy rəngi olmasın da. Göy rəng nə qədər eləmək olar ola. Bütün maşınların göy rəng deyəm. Qara səviyyə. Qara rəng bizlikdir. Vur bunu. Hətta mən buna suspansiyon. Yəni iki qabağın biraz yüngül varı. Paradoxa düz qoş eləmək olar. 07-nin qardaş missiyaları lazımdır. 07-nin ancaq yaraşığa sürmək lazımdır. Gözlə görüm. Burada bizim qarajımız olmalıdır. Qaraj deyəndə ki atölyədə. Yəni maşını yüngül varı yığmaq sağın solun. Hə, az gir bura. Girə bir dənə bunun qabağını qaldıraq yüngül varı. Düzdür, mən o vaxtı buna çox xərc çəkmişdim. Hələ belə də qalıb T2. Motoruna biraz çox vermişəm. Bunu az vermişəm. Bunları hamısını eləmişəm. Nəysə, bunları mən sonra həll eləyərəm. Biraz əlimizə pul keçsin uşaqlar. Əlimizə pul keçməsə heç nə eləyəməyəcək. Bunu qaldır, bunu yatızdır. Bu başqa məsələ. Prosta ki 07-nin qabağı elə bir ki, bax görürsüz burasını, bu hissəsini mişka ilə göstərirəm. Elə bir ki, çox üzü aşağıdır. 07-nin qabağı belə olmalı deyil axı məncə. Elə bir qabağı fərqli bir maşındır. Belə eləməyin də bratda. Yəni bizim işimiz gücümüz var axı. Biz hamısına əziyyətini çəkirik, brat. Belə olmalı deyil. Nəysə, Paradox-un verdik. Bəsdir bu qədər. Çox qurcalamaq lazımdır. Sürəndə yəqin ki problem yaratmaz. Hə, deyirəm də ala. O vaxt mən ona görə yığışdırmışdım. Görürsüz? Yellənir bu. Eybi yoxdur. Bizim bu bir qarajımız hardadır? Bu nədir? Bizimdir bu. Setmaker eləyək görək. Görək bizim orada nəyimiz var. 07-ni qoyaq ora. Qara 07-ni qoyaq ora. Öz maşınımızı götürək. Buna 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 bax tullanır düşür. At görək ya buranı. Görək nə maşınlarımız var burada bizim. Ala bunlar 2 dənə təzə maşınlardır. Bunlar mənə lazımdır. Mən evdəki maşınlara getməliyəm mütləq. Çünki evdəki maşınlarımızın bir dənəsi Qalikdir, bir dənəsi Niva. Ev hansı tərəfdədir? Ev deyəsən uzaqdadır. Ola 500 metr o tərəfdədir. Amma ki 07-yə bəs eləyər də yəni 500 metr o tərəfdədir. Görürsüz, drift zat. Biz də iki təkər qaldıra bilmirik. Bu niyə özün dartır ki belə? Ay, özünə gəl. Hələ burada paradox vermək olmur da uşaqlar, o pisdir. Paradox verən kimi maşını özünü itirir. Başlayır tullanıb düşməyə. Buna. Hə, özünə gəl, hə, özünə gəl. Hə, sən neçə ilin 07-sisən, hə, sən? Qardaş, nə bilim, ala. Əsrlər boyu məhkum həyatı yaşamısın. Ala, gözlə. Ha, bu qədər də yox da, bu qədər də yox. Gəl görüm bura. Bunu arda saxlayaq. Bunu hələlik verəyə bura. Gözlə görüm ala. Bizim qarikçılardadır. Ola Niva zat. Tam söz yerində. Qaliki çıxart. Qalik nə? Qaqaş biz bu oyunda hər bir şey eləmişik. Arada bir gələk Nivanda sürümə. Yavaş-yavaş ola yavaş dəyidik. Dağıtdıq, patlatdıq buralar. Qara Qalik, Qara 07 ilə Divijeniyadadır bura. Deməli belə qardaş 07-miz buradadır. 07-miz qalır burada. Minlik qarikimizə yavaş-yavaş gedirik. Maşını bir dənə prosta birinci moyka aparmaq lazımdır uşaqlar. Baxma da qaqaş neçə minlik, 200 minlik qarik sürəsən. Palçığın içində ola. Bu bir siz nə deməkdir qaqaş? Biabırçılıq. Ona görə nə edirik? Moykamız hansı tərəfdədir? Birinci bir dənə buradan avto yıkamanı açırıq. Araba yıkama. Elə buradan bir dənə yüngül varı. Evin yanındakı moykaya dəyirik tez bazar. Ehtiyatla. Bir dəqiqə buradakı polislər bizi şaqqalayacaq. Özümüz də bilirik ki o vaxtı bizim qalikimizi tutub aparmışlar iki tərəfinə oya. Ondan sonra mən özüm danışdım polislərlə. Mənə çox ilişib eləmirlər. Bax bunun yanına bir dənə belə keçsəm heç nə eləyənməz mənə. Niyə? Çünki qaqaş dayı-dayımız var. Yəni neçə minlik qarik sürürüksə dayı-dayı varımızdı deyəcəkdim ki füsun. Allah qaqaş əlim dəydi də əlim dəydi getdim dəydim ştrafnoya. Ştrafnoya yala sivitafora. Polisdən öt satır mənə. Deyəsən Allah qalik sən belə deyildin axı. Ala yox. Polislər arxamızdadır hal-hazırda dostlar. Polislər tərəfindən qaliki izləyirlər. 3 dənə, 4 dənə polis gəldi. Ala el çək şuna kişi. Mən 3-4 manat çörək pulunu gücbayla qazanan adamam. Gəlirsən öl gəlir, arxamıza gəlir. Vurma. Ola sən ölməyi tək görüblər qaqaş. Amma ki, mən də yəni çoxdanın qurduyam ha. Sən canın çəkilin o tərəfə. Suyun qırağı ilə gedək. Suyun qırağı ilə gedəksə olmasa polisləri axtarıq birdən suyun içinə də. Azdan-mazdan da başlayırsan. Azdan az, çoxdan çox gedər. Qoymuşuq belinə hal-hazırda. Polislər də gəlir arxamızda. Son saniyələr. Bundan da batdıq. Yox. 7 saniyə, 6 saniyə. Sən canı uzaq durun polislər. Mənim yəni pulum yoxdur sizə verməyə. Əla. Həll elədik. $600 da olsa. Yəni 600 qızla dəyməzdi düzdür bu həngamə. Prosta nağaraq indi başımıza oyun daşdıq də. Araba yıxama yoxdur burada. Bu tərəfdədir. Ged ora. Maşınımızı salaq moykaya çıxardaq. Qaqaş işlərimiz, güclərimiz başımızdan aşır bizim. Polisin bir dənəsi, iki dənəsi gəlsə deyərəm hə. 3 dənəsi eyni anda düşür arxamızda. Düzdür, polisdən qaçmağın yolları çoxdur. Belə polis məni tutmağa çalışsa, menyuya gedib qayıtsam polis yoxa çıxacaq. Prosta elə də marağı qalmır da burad. Başlayırsan. Qaçırıqsa düzəməlli qaçmalıyıq. Ona görə burayla gedirik. Sağdan qəflətən sağa dönürük. Sağdan qəflətən sağa yox ha. Qabaqdan qəflətən sağa dönürük. Bir dənə bunu moykaya salaq. Məhəllə uşaqları bizi gözləyir.
Çəkilin. Bayaqları gəlib buradakı işıq dirəyinə vurdum. Ona görə polis düşmüşdü arxamızdan. Ver bura. Bir dənə brat bu. Yüngülü varı sağ sol yüngü. İkimiz yüzümüz var. Ola qulağın başın baxdı sənin. Və qaqaş bizim qarikimizi yudular. Ver arxaya. Ver arxaya. Gəldiyimiz yoldan çıxaq. Üzü qabağa getməyə ehtiyac yoxdur. Yavaş ala in. Allah deyirəm yavaş da qaqaş indi yumuşdun maşını. Dəcəllik eləyirlər başımıza oynasılar. Qabaqdan polis gəlir. Yavaşca qəfildən döndürürük arxa tərəfə. Polis məndən uzaq ol. Mənim sənə işim yoxdur. Elə burdan bir dənə yüngülvari mən girirəm parkov komissiyasına. Allah bu parkov komissiyası zülümdür sənə. Gözə görüm. 5200 pul verir. Aradı seçilən nöqtəyə park et. Allah bu zülümdür qaqaş. Bundan mən nə pul qazana bilərəm ki? Bu missiyanı yox, o birisi missiyanı keçməli idim. Lazımsız bir şeydi. Buna bax. Allah bu nə qədər çətin bir şeydi Allah. Halal olsun. Mənə halal olsun. Mən bunu bacarıram. Elə bu. Bir dənə də gir bura. Bunları tez-tez keçək. 12 dənə missiyası var ki. 12 dənə. 12 dənəsini mən necə keçə bilərəm ki? Əslində tez-tez həll eləmək olar hamısını. Bir dənə qabaqdan sağa. Hop, hop. Allah üzümü bu tərəfə verməliyəm deyirəm. Arxasını verməliyəm bu tərəfə. Ver, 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 ver. Hop. Biraz qabağa. Biraz arxaya. İndi düzəldi. 6000 pul ver. Tez-tez pulları yığmaq olar evi yoxdur. Gir buna təzdən. 12 dənə missiyadır. Tez-tez keçə bilərəm məncə bunu. Çox da vaxtımızı aparmayacaq. Bugün bunları keçək yəni əsası. Ondan sonra baxacaq da görək nə missiyaları qalır uşaqlar. Deməli qabaqdan bir dənəsinə. Aa, burada şey şüyləri qoyub görürsüz. Buradan deyir get. Dön belə. Burada səhv girdim. Buradan belə ver uşaqlar. Maşında salaq bura. Tıs. Sən bu da hazır. 3 dənəsini keçdik. Gir bura, gir bura, gir bura tez-tez. Vaxtımız yoxdur. Pul qazanmalıyıq. Tez-tez pul qazanmalıyıq. Mənim başım çıxmır. Bu indidən belə yavaş-yavaş şeyşüklər qoymağa başlayırsa ətrafına, sağına, soluna. 12-ci missiyada nə olacaq, nələr? Buradan gedirik, gəlirik, gəlirik, gəlirik. O hansı tərəfə göstərir o tərəfə. Buradan girdik. Çarpdım aloji. Hala uduzdum ki, yenidən başladı gözlə. Mən orada səhv hərəkət elədim inşallah. Düzdür, mən ümumiyyətlə heç vaxt səhv hərəkət eləmirəm. Arada olur da indi baxma. Başımız qarışıq olur. Qəribə-qəribə səhvliklər eləyə bilərik. Gözlə, gir buradan. Buradan keç. Buradan belə. Buradan belə girdik. Buradan belə. Pisim. Görürsünüz? Onu bizim parkovkamızda kişi. Taksi missiyalar. Taksi missiyaları da keçə bilər. Yetmə onları heç vaxt keçməmişəm. Biraz yavaş-yavaş onları da keçər. 12 dənədən 5 dənəsini keçmişəm. Bir dənə tamamlandı. Gözə görüm. Nə etməliyəm mən bunu? Başlat görək, başlat görək. Vaxtımız yoxdur. Bizim işimiz gücümüz var. Qabaqdan gedəcəyik. Buradan bu tərəfə, yoxsa buradan bu tərəfə sağa dönərik. Buradan gedirik. Sağa dönəmməyəcəyik. Ya sağdan girsək biz çətin olacaq. Bunu verməliyəm belə. Buradan belə. Gözə. Ver. Ver, ver, ver. Biraz da ver. Hop. Bəs. Yəni ki sağa sola döndərə döndərə hamısını həll edirik. Keç, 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 keç. 10000 pul da buradan gəlir. Hamısı bir yerdə yığsan 12 dənə missiyadan 100000 pul. İnanmıram heç gəlsin. Amma belə gedib mən bir dənə mafiya görevini keçsəm oradan 60000, 70000 rahat şəkildə qazana bilərəm. Gedirik. Buradan belə dönürük, keçirik. Buradan belə. Allah Allah dəydim o kişi. Niyə dəydim ki gözlə görüm. 2 dəfə şansım var da, yəni çarpışma şansı 2 dənə verirlər bizə. Buradan mən elə eləməliyəm ki, buradan belə keçməliyəm. Bunu buradan necə keçə bilərəm? Məcbur dəyirəm də olacaq. Bunu veririk bura. Arxamızı veririk. Ala, nə oldu detay? Gözlə görüm, ala mən belə eləməli deyiləm, qaqaş. Bu qədər çətin olmalı deyil, bu. Sürücüyəmsə mən, sürücüyəmsə. Bunların hamısına nəzarət eləməliyəm. Xüsusən də Bakının içərisində sürürəmsə, başa düşürsən? Buradan belə keç. Ola, necə rahat keçdim. Ver arxaya. Ala nə qarram məni ya. Gir bura, gir bura. Füsum, məncə başardıq, məncə başardıq. Necə başarmadıq ha kişi? Oxşarası belə deyil. Gəl, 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 gəl. Hop. Oo, ha indi başardıq. Ala biraz da qabağa ver də bunu. Biraz gəlizləşir uşaqlar, çətinləşir. Çətin olan yerdə mən dayanamıram, ürəyim sıxılır. Neçə dənə qaldı? Elə var ya, 7 dənədən, 12 dənədən 7 dənəsini keçmiş isə 5 dənəsi qalıb. Ya belə baxıram ki, çox qalmayıb. Biraz prosta qəliz missiyalar var burada. Mən o qəliz missiyaları atlayandan sonra işimiz rahatlayacaq. Elə fikirləşirəm. Gör burada mən nə hoqqa verəcəm. Buradan gəlməliyəm, dönməliyəm, gəlməliyəm, girməliyəm. Burayla gedirik. Keç, keç. Rol düzəltmə, rol düzəltmə. Gedməliyəm bura. Arxasını verməliyəm birbaşa bura. Rol düzəltdik. Füsum, hazır. Hazır, hazır. Elə ki, qarik istifadə eləməmişik. Yaxşıdır da, bu birisi maşınlarla işimizi görə həm benzinimiz gedməsin, həm yüngülvari pulumuzu qazanaq. 30 dənə taslağımız oldu. Əslində 100 taslaq olan kimi təzədən bir dənə mən özümə maşın ala biləcəm. Buradan sonra hara verəcəyik? Gir, hop.
Biraz da arxaya. Da nə oldu ya? Ürəyim sıxıldı kimi. 1 milli qabağa verəmirəm mən bunu. Hə, şükür. Qabağa verirəm arxadan azalır. Arxaya verirəm qabaqdan azalır. Olmaz axı belə. 200 min pul elədi ya kişi. 3 dənə qaldı. 3 dənə də keçək bu otopark missiyaları bitsin. Sonra qalsın o bir otopark missiyaları. O biraz daha çətindir məncə bundan. Gedib şəhərin o tərəfinə eləyəcəyik, bu tərəfinə eləyəcəyik, biraz gərizləşəcək. Qabaqda 4 dənə şey var. Bunun arasından keçirik. Burada yer var. Təkərləri keçirik. Sonra bura keçirik. Əməlli başda keçirik ya. Bura necə park eləyəcəyik? Mən o maraqlıdır. Arxasını verməliyəm qabağın. Arxasını. Deməli necə eləməliyik? Deməli gəlməliyəm birinci bura. Dönməliyəm bura. Ha buna bax kişi. Döndər. Arxa qabaq. Arxa qabaq. Arxa qabaq. Biraz da qabağa ver. İndi ver arxaya. Biraz qabağa. Biraz arxaya. Əla. Əla uşaqlar, əla. Biz hamısını başaracağıq yəni bu günləri. İnanıram mən ona. 2 dənə qaldı. 2 dənə də keçək. 2 dənə tamamlandı. Oyda 2 dənə ayrı-ayrı yerə parkovka eləməliyəm. Biraz qəlizləşir. Belə qəliz-qəliz missiyalarla gəlsin. Deyim hə. Qabaqdan gedirik. Birinci bura parkovka eləyik. Veririk. Arxa-arxaya gedirik. Keçirik ora. Ən asan yolu görürsüz. Baba baba gəldik. Gəldik, gəldik. Ola qabaq-qabağa deyir ya. Bunu mən belə götürməliyəm. Bunu ayda girdim ki. Gəliz gəldi. Mən elə bildim asandı. Birinci gedib arxamı verməliyəm ora. Keçməliyəm qabağa. Sonra arxadan təzən çıxmalıyam. Ooo 3 dəqiqədə vaxt verib. Verməliyəm bura. Çıxmalıyam ora. Biraz hoqqadı. Geldik bura. Gəldik bura. Verdik arxamızı bura. Buradan qabağımızı verdik bura. Parkovka elədik. Təzdən arxamızdan arxaya gedməliyik. Təzdən arxamızı verməliyik bura. Plus da biraz qabağa, biraz da arxaya versək məncə düzələcək. Biraz belə. Ola ola yo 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 səhv gəldim. Gözlə gözlə gözlə. Gəlmişəm xəttin üstünə verənmirəm ay kişi. Fisom düzəl. Əla. Bu da hazır. Bir dənə yoxsa 2 dənə qaldı. Dəqiq bilmirəm. Bir dənə qalıb. Axırıncıdır deyəsən uşaqlar. 3 dənə yerə parkov gələməliyəm. Axırıncı missiya biraz qəlizdir. Nə qədər qəliz olsa da mənim üçün sadə şeylər də bunlar hamısı. Elə bir ki çəkirgə tutulayıram da türklər demiş. Bax uşaqlar mən hardayam? Mən buradayam. Gəlirəm. Birinci buna verirəm. Buradan çıxıram. Keçirəm buradan gəlirəm. Verirəm qabağımı bura bura girirəm. Sonra gedirəm ora. Oo nə missiya da ola bu. Bu nədir qaqaş? O şey bir dəfə dəydik. Bir şansımız qalmadı. Bu bir. Ver arxasını ora. Qabağa ver, fırlan bura. Keç, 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 keç. Yavaş, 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 yavaş. Biz bunun hamısını başaracağıq. Bunu qabağına ver, bunu ver bura. Bunu da həll elə. Düz getməliyik, düz. Buradan gəlib dönməliyəm. Ola, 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 dəymişdi. Buradan belə dönə bilərəm də onsuz da. Bura maşını salmaq üçün belə eləmək lazımdır. Rolu polunu burub, bax uşaqlar. Gəldik bura, polunu rolu bururuq. Baba, hop, hop. Fisom, hazır. 21 min. Yenə qaldı ha. Bir dənə də qalıb. Axırıncı deyəsən bu. Ha 12-ci. 4 dənə verir. Deyirəm də qaş bu 3 dənə ilə mən heç vaxt xilas eləməz. Axırıncı missiyada 4 dənə verir. Ola əməlli başda həngamə. Gözlə ola ola dəymişdim. Buradan keçməliyəm bura. Arxamızı verməliyik bura. Bir dəfə dəydim ola. Nəysə bir. Bu bir. Ola bu biraz çətin olacaq. Düzdür vaxtımız var. Amma o qədər çox deyil də bu vaxt. Bunu da arxasını verməliyəm ola. Ola bu konkret mənim vaxtımı alacaq. Ver qabağa, ver arxaya. Bu da hazır. Təzdən də burul da burada. Fırran fırran. Gözlə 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 gözlə. Ver bura. Ala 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 dəydik. Gözlə gözlə. Deməli uşaqlar bu səfər konkret keçirik. Yəni bütün o biyaqçı bəhanələr zətlər hamısını qoyuruq bir kənara. Neynirik? İlk növbədə döndəririk rolu sağ tərəfə. Bir dənə buradan belə, bir dənə belə. Gəlirik bura. Bir dənə buradan belə. Bunun arxasını veririk buradan. Hop. Balaba birbaşa üstünə düzdür. Verdik bura. Döndəririk rolu. Biraz qabağa, biraz arxaya. Buradan şey arxa-arxaya gedirik. Ki o tərəfi rahat şəkildə keçə bilək. Gəldik, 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 gəldik. Buradan belə, buradan belə. Bunu da rahat şəkildə keçirik. Biraz da arxaya versək bəs eləyəcək. Sıçan, düzdür. Son olaraq da son deyəndəki yəni ona burada yer var imiş ki hə. Buradan keçirik. Bir yəni belə 3-cü yerə də park eləməliyik ki 4-cü yerimiz aktiv olsun. Gözlə. Bunun üçün necə eləyəcəyik? Gəlirik. Birinci bax bura. Verdik bura. Buradan arxasını belə eləyirik. Buradan baba baba belə eləyirik. Rol düzəldirik. Yavaş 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 yavaş. Hop. Məncə olmalıdır. Oldu qaqaş. Verib bu tərəfə. Buradan da gəlirik. Üzü bu tərəfə olduğuna görə birinci bu tərəfə gedirik. Buradan arxasını belə eləyirik. Ola yavaş dəyəcəm indi bura qədər gəlmişəm. Bir dənə belə. Hop.
bağla. Şükür Allah'a. Bitirdi uşaqlar, bitirdi. 24 min də buradan verdi bizə. 286 min dollar pulumuz oldu. Belə baxıram ki, qalibdən çox istifadə eləmədik. Amma ki, lazımı şeyşülərimizi qaqaş həll elədik. Ola bu nə maşındır? Yoxsa qaqaş Range Rover zad var burada. Gözlə görüm. Ola bu nə maşınlardır? Bu neçəyədir? 50 min əzə daha. Kənara mahallələrdə görevini bitirən kimi bunu alacaq. Balali Production, qaqaş, bunu almalıyıq, özü qara rəngdə eləməliyik. Dəmon, ola, bu nədir qaqaş, bu nədir? Vəziyyət pisdir, qaraj dolu uşaqlar, qaraj dolu, bir dənə də qaraj almalıyıq. Ondan sonra bunları həll eləməliyik. Hal-hazırda burada videonu sonlandırıram dostlar. Kanala yeni gələnlər aşağıdan kanala abunə olub, belə bildirimlər açmağı yaddan çıxartmasınlar. Bir də ki, videonun davamını kim istəyirsə mütləq aşağıdan like atmağı yaddan çıxartmasın. Növbəti oyun videolarında görüşmək ümidilə, sağ olun, salamat qalın.